Da mən bir şey qeyd eləmək istərdim ki, bu iki gündə hamı mətbuatda oxudu ki, Emin Milli Cənab Prezidentdən üzr istədi. Mən deyərdim ki, bax, bu həmin üzr istəmənin özü də diaspor təşkilatlarının səyi nəticəsidir. Bəli, diaspor səyi nəticəsidir. Yəni, bu müəyyən 2-3 adam, mən sizə deyərdim ki, onların arasında anormal da var, onların arasında necə deyə, stabil olmayanı da var. Yəni ki, bilirsiniz, söhüş-söhmə acizliyə alaq. Acizliyə alaq.